Ukraynanın paytaxtı Kiyevdə beynəlxalq hava limanı yaxınlığında güclü partlayış baş verib. Ukraynanın hər yerinə hava hücumu xəbərdarlığı elan edilib. Bu barədə RBK Ukrayna məlumat yayıb. Qeyd olunub ki, bu MiG-31K qırıcısının Nijni Novrut vilayətinə yerləşən Savasleyka aerodromundan havaya qalxması ilə əlaqəlidir. Bütün Ukrayna üçün raket təhlükəsi var. Xəsarət alanlar və yaralananlar barədə rəsmi məlumat yoxdur. burada Ukraynada hərbi qeydiyyat və xidmət məsələlərində kişi və qadınları bərabərləşdirmək üçün hazırlanmaqda olan qanun layihəsi qadınların arxa cəbhədəki vəzifələrə səfərbər edilməsinə imkan verəcək. Bunu Ukrayna parlamentinin Hakim Xalqın Xidmətçisi partiyasından olan deputatə Mariana Bezuqla yədib. Deputatın sözlərinə görə, qadınların hamiləliyə görə xüsusi müddət və xidmətdən azad olmaq hüququ olacaq. Bezuglaya bildirib ki, yaxın 2 həftə ərzində Ailə Radada Ukraynalı kişi və qadınların əksər hüquq və vəzifələrini birləşdirən yeni qanun layihəsinə baxılacaq.